Gia Beauty Lab var 7-ci mikrorayonda. Ora yaxın kim yaşayır? Biraz yaxınsan, bunun zəhmət olmasa. Burada biri var ki, məsələn, biz bir ustanın yanına gedirik saçımıza görə, sonra salonu dəyişirik, başqa bir studiyaya gedirik dırnaqlarımıza görə. Başqa, ay sal, amma burada isə, deməli, uzun bir müddətə ən peşəkarların hamısını bir yerə, Gia Beauty Lab, Günay xanım hamını bir yerə yığıbdı və bax, hal-hazırda bax, mənim saçım, makyajım Günay xanımdan xanıma aiddir. Çox gözəl xanımdır, balaca-malaca bir qızdır, amma digər əlində daha nələr, deyir, 10 barmağında 10 mərifət məsələsi var, bax, elə bir şeydir.